Rusiya hava hücumundan müdafiə qüvvələri oktyobrunun 10-ndan 11-inə keçən gecə Federasiyanın ərazisində Ukrayna silahlı qüvvələrinə məxsus 10 pilotsuz uçuş aparatını məhv edib. Bu barədə ölkənin Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Kiyev rejiminin Rusiyada terror aktları həyata keçirmə cəhdlərinin qarşısı alınıb. Məlumatə görə Rostov vilayəti üzərində 4, Belqrad vilayəti üzərində 3, Bryansk vilayəti üzərində 2, Kursk vilayəti üzərində isə 1 puan məhv edilib. Belgrad vilayətinin qubernatoru Vitslav Vladkov Telegram kanalında bildirib ki, hücum nəticəsində 5 fərdi evə və 9 avtomobillə ziyan dəyib.